Azərbaycanda bələdiyyə seçkiləri keçirilir. Uxalas xəbər verir ki, səsvermə səhər saat 08-dən başlayıb, axşam saat 19-da başa çatacaq. Seçkilər zamanı Respublika üzrə 1606 bələdiyyəyə 15156 üzv seçiləcək. Bələdiyyə seçkiləri 118 dairədən 5049 məntəqəni əhatə edəcək. Səsvermədə iştirak edəcək seçicilərin sayı 4972356 nəfərdir. Seçkilərlə əlaqədar bütün siyahlar dəqiqləşdirilib və məntəqələrdən asılıb. 1000 məntəqədə web kameralar quraşdırılıb.